Semiz xanım, əvvəla təşəkkür edirəm ki, Xalq Cəbhəsinin proqramına ciddi diqqət ayırdınız. Ötən proqramınızda, öz çıxışınızda, mənim qurultaydakı çıxışıma da yer verdiniz. Təqdim elədiniz bir sıra müddəaları izləyicilərə, bəzi tənqidləriniz oldu, bəzi suallarınız, bəzi iradlarınız oldu. Bizim proqramla bağlı mənim çıxışlarımdan fraqmentlər izləyicilərə təqdim eləyib, təqdim elədiyiniz suallara, iradlara da qısa-qısa cavab verim, onların ən önəmli bildiklərimə. Birincisi, açığım, sizdən də öncə, dünəndən də öncəki gün sizin efirinizdə, deməli, mənim qurultaydakı çıxışım tənqid olundu. Orada problem yoxdur tənqiddə. Amma belə tənqidi açıq deyim ki, gözləmirdim mən. Mən niyə görə tənqid olundum sizin efirdə? Bu heç ağlıma gəlməzdi. Mən qurultayda demişəm ki, bizim üçün Azərbaycanın maraqlarından üstün maraq yoxdur. Bundan təbii nə ola bilər? Mən Azərbaycanın siyasətçisiyəm. Azərbaycana xidmət üçün mən siyasətdə varam, ümumiyyətlə. Mən demişəm ki, Azərbaycanın maraqları bizim üçün ən üstün maraqlardır. Ümid edirəm ki, anlaşılmazlıq üzündən, yəni yaxşı düşünürəm ki, belə deyirəm də ki, anlaşılmazlıq üzündən mənim o çıxışım təhrif olundu sizin efirdə bir gün öncə. Sonra da yəqin ki, siz onun təsiri altında təkrar elədiniz ki, güya mən demişəm ki, bizim hüquqlar, bu avtoritar liderlər eləyirlər axı, Avropa Məhkəməsinin qərarı yerinə yetirmirlər. 2016-cı ildə Avropa Məhkəməsi mənə pasport verməklə bağlı qərar verib, 7 il keçib İlham Əliyev yerinə yetirmir. Putin də eləmir, başqaları da var. Güya mən demişəm ki, bizim hüquq tətbiq olunacaq, başqa beynəlxalq hüquq tətbiq olunmayacaq. Mən elə şey deməmişəm, deyə də bilmərəm, mən hüquqşünasam. O konvensiyaları ki, Azərbaycan öz milli maraqlarına uyğun hesab eləyəcək. Məsələn, biz indi Avropa Konvensiyasını və onun protokollarını da qəbul etmişik. Ona görə də Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasındayıq. Deməli, bunu biz Azərbaycanın milli maraqlarına uyğun bir addım sayırıq. Azərbaycan vətəndaşlarının hüquq və azadlıqları qorunmalıdır. Deməli, o yerinə yetirilməlidir. Əgər nəyi ki Azərbaycan artıq ratifikasiya edib, qəbul edib, o beynəlxalq öhdəliyi ki, bu mənim milli maraqlarıma uyğundur. Bizim konstitusiyada bunu təsbit edir ki, artıq o təmin olunmalıdır. Bu gün üçün biz Avropa Şurasının qarşısına bu öhdəlikləri götürmüşük. Başqa beynəlxalq təşkilatların qarşısında da öhdəliyimiz var. ATƏT-in qarşısında var öhdəliyimiz, hökumət yerinə yetirmir. BMT-nin qarşısında var öhdəliyimiz, hökumət yerinə yetirmir. Sabahları misal üçün biz olduq Avropa Birliyinin üzvü. Avropa Ədalət Məhkəməsinin də yurisdiksiyasını qəbul eləyəcəyik. Necə yəni ki, biz onu yerinə yetirməyəcəyik? Yerinə yetirəcəyik. Bizim dediyimiz tamam başqa kontekstidir. Mən deməli o maddəni sizə oxumaq istəyirəm. Bu proqramın lap əvvəlində 2, 3-cü maddədir. 2-ci maddənin 3-cü hissəsi. Deməli, bundan ibarətdir maddə. Biz Azərbaycan sevdalısı olan milli siyasi qüvvəyik. Bax, birinci belə başlayır ki, biz Azərbaycan sevdalısıyıq. Və bunun etnik millətçilik kimi anlaşılmaması üçün dalınca izahatı var. Bu o deməkdir ki, Azərbaycanın milli dövlət maraqları bizim üçün bütün digər dövlətlərin və beynəlxalq təşkilatların maraqlarından üstündür. Yəni burada görürsünüz, hüquq söhbəti yoxdur. Azərbaycanın marağı bütün başqa dövlətlərin və beynəlxalq təşkilatların marağından üstündür. Mən sizə lap bunun açıq yazılan və müzakirə olunan zaman partiya daxili nəyi nəzərdə tutduğunu biraz da detallı şəkildə izah edeyim. Azərbaycanda sirr deyil ki, haqlı, haqsız, bəzən düz, bəzən gözdən salmaq məqsədi ilə belə ifadələr işlədilir. İranpərəst qüvvələr, Rusiyapərəst qüvvələr, Qərbpərəst qüvvələr, Türkiyəpərəst qüvvələr və s. İşlənir də bu. Bizim bu proqramdan əvvəl mənim bu barədə çıxışım olub. Bizim xalqa təqdim eləmək istədiyimiz odur ki, bax bu kontekstdədir. Bunun hüququnla əlaqəsi yoxdur ki, biz beynəlxalq hüququ tanımayacağıq. Bu ümumiyyətlə belə bir mənə qəribə bir kəşfiyyatdır bu. Bu o deməkdir ki, bax bizim bu müddəadakı, bu məsələ ki, müddəa ki, Azərbaycanın marağı bütün başqa dövlətlərdən və beynəlxalq təşkilatlardan üstün olacaq. Biz onu təlqin eləmək istəyirik ki, xalqımıza. Sən istəsən İranı, Türkiyəni, Rusiyanı, Avropanı, Amerikanı müttəfiq kimi görə bilərsən. Kim hansını birinci dərəcəli, hansını ikinci dərəcəli müttəfiq kimi görür, görsün. Amma pərəst olmayacaqsan, pərəst olursansa Azərbaycan pərəst olacaqsan. Azərbaycana bağlılıq hamımız üçün birinci şərt olmalıdır. Bunu biz əlbəttə xalqımız üçün arzulayırıq, biz amma ona diktə eləyə bilmərik. Öz partiyamızda isə biz bunu proqram müddiası kimi yazmışıq ki, kim ki bizi seçməyə gələcək, o bizim proqramla tanış olacaq, o bilməlidir ki, bizim üçün
Azərbaycanın marağından üstün marağı yoxdur. Əgər o hansısa başqa ölkənin marağını gəlib burada dominant eləmək istəyirsə, bilməlidir ki, xalq cəbhəsində bu keçməyəcək. Kimliyinə asılı olmayaraq. Hətta bizə yaxın dövlətdirsə də. Hətta bizim can atmaq, inteqrasiya olunmağa can atmaq istədiyimiz dövlətdirsə, qurumdursa da. Deməli, bizim üçün Azərbaycanın marağı öncədir. Məsələn, biz indi proqramımızda açıq yazmışıq ki, biz Türkiyə ilə qardaşlıq münasibətlərini daha da inkişaf elətdirəcəyik. Avropa Birliyinə üzvlüyə qədər, üzvlüyə daxil olmaqla inteqrasiya eləyəcəyik. Avroatlantik inteqrasiya da olacaq, yəni NATO da var burada. Bunların hamısını biz yazmışıq, amma biz bunu onlara yaxşılıq eləmək üçün yazmamışıq. Bax, bunu açıq ifadə edirəm. Öz xalqımıza yaxşılıq eləmək üçün yazmışıq. Biz Azərbaycanın siyasətçiləriyik. Biz Azərbaycana xidmət eləmək istəyirik. Biz Azərbaycanı, məsələn, Çexiya kimi, Belçika kimi, İsveç kimi orta böyüklükdə, yəni əhalisi bizdən yaxın olan ölkələri misal çəkdim də, Avropada belə ölkələr çoxdur. Biz Avropanın ölçüləri ilə orta böyüklükdə ölkələri. Çünki bizdən çox kiçiklər də var, çox böyüklər də var. Amma baxın, necə yaxşı nüfuzlu və müstəqil dövlətlərdir. Avstriya olsun, İsveç olsun, Çexiya olsun, neçə belə ölkə var da. Biz də onlardan biri olmaq istəyirik. Onlara xidmət eləmək istəmirik. Onlar bunu bizdən istəmir zaten. Amma bizim də elə bir fikrimiz yoxdur. Və biz bunu niyə görə deməliyik? Çünki hökumət xalqımızı şantaj edir. Biz deyəndə ki, biz avrointeqrasiyadan yanayıq. Onda bizi şantaj edirlər ki, güya ki, biz keçmiş Moskvanı indi Brüssel ilə əvəz eləmək istəyirik. Yalan deyirlər axı. Moskva imperiya kimi baxırdı. Amma Brüssel deyir ki, inkişaf edin, mən sizə pul verim. Baxın, hələ bu gündə Polşa kimi, Macaristan kimi 20 ildə Avropa Birliyinə üzv olan ölkələr Brüsseldən pul alırlar ki, onların iqtisadi inkişafı ümum Avropa səviyyəsinə gəlib çatsın. Onlar nə deyir? Brüsselin, Avropa Birliyinin platforması nədir? Hamıda yüksək səviyyəli inkişaf olmalıdır. Gəlib çatmalısınız o geridə qalan ölkələrdə, Baltikyanı ölkələrdə. Sabahlar Ukraynanın üzv eləyəndən sonra Ukraynada 100 milyardlarla yardım verəcəklər ki, Ukraynanın iqtisadiyyatı gəlib orta Avropa səviyyəsinə çatsın. Gürcüstan üçün də bunu eləyəcəklər. Çox təəssüf ki, Ermənistan üçün də bu ediləcək, biz qalırıq ortalıqda. Ona görə də biz burada bunu bilməliyik ki, əziz həmvətənlər, bizim burada yanaşmamız Azərbaycan mərkəzli bir siyasətdən gedir söhbət, amma bizim mövqeyimiz açıqdır ki, biz Azərbaycanın maraqlarını Avropaya inteqrasiyada görürük. Digər bir-iki iradlarda onlara toxunmaq istəyirəm. Demək, siz təşəkkür edirəm ki, yüksək qiymətləndirdiniz ki, biz proqrama daxil etmişik ki, 5 ilin ərzində əgər xalq bizə etimad göstərəcəksə, biz ümumiyyətlə çox partiyalı sistemi inkişaf elətdirib parlamentar sistemə keçəcəyik. Bu doğrudan da inqilabi bir dəyişiklikdir. Təki bunu Azərbaycanda həyata keçirmək mümkün olsun. Biz buna çox çalışırıq və ümid eləyək ki, bu çox uzun çəkməz. Amma sonra da deyirsiniz ki, bizim proqramda prezidentlik müddətinin 2 dəfə məhdudlaşdırılması göstərilməyib. Biz bir müddətdən sonra prezidentliyi ləğv edirik. Daha hansı ikinci dəfə prezidentliyin məhdudlaşdırılmasından söhbət gedə bilər ki? Ona görə də hesab edirəm ki, bu anlaşılmazlıq idi. Yəqin ki, siz proqramla tanış olandan sonra özünüz bunu bildiniz, amma mən izləyicilərə bunu çatdırmalıyam. Hə, qaldı ki, biz 5 ildən sonra, məsələn, xalqımız bizə dəstəyi verdi, biz doğrudan da olduq iqtidarda, 5 ildən sonra da prezidentlik üsuldan keçdik parlamentar sistemə, onu da çox açıq ifadə eləmək istəyirəm. Demişəm artıq bu barədə, hansısa bir efirlərin birində, amma növbəti dəfə, qoy bunun təkrarının ziyanı yoxdur, vurgulamaq istəyirəm. Hətta konstitusiya dəyişikliyini bəhanə edərək də mən Əli Kərimlinin heç zaman iddiası olmayacaq ki, indiki o 2 müddətlik, 5 illik hakimiyyət ki, əvvəl var idi bu axırıncı konstitusiya dəyişikliyinə qədər, yəni Azərbaycan konstitusiyası sonuncu dəfə korlanmamışdan əvvəlki 10 illik müddət var idi bir nəfərin hakimiyyətdə olması üçün. Hətta hər şey, indi heç mən bilmirəm bu mümkün olacaq, olmayacaq. Hesab eləyək ki, xalqımız dəstək verdi və doğrudan da biz iqtidar olduq. İkinci dəfə də konstitusiyanı dəyişdik, parlamentar sistemə keçdik. O halda da mən, Əli Kərimli, sizə söz verirəm ki, 10 ildən bir gündə artıq hakimiyyətdə qalmaq istəmərəm. Çünki Azərbaycan xalqı artıq qorxub bu uzun müddətli hakimiyyətdən. Hansı motivlə olur olsun, hansı nə bilim bəhanə ilə olur olsun, artıq heç kim Azərbaycanda uzun müddətli hakimiyyətə can atmamalıdır. Ola bilsin ki, gələcəkdə açığı baş nazirlər üçün bu məhdudiyyət olmayacaq. Başqa ölkələrdə kimi Azərbaycanın da bəlkə baş naziri 12 il, 15 ildə seçilə biləcək. Tutaq ki,
Merkel kimi, başkaları kimi. Amma keçid dönemində bu olmamalı. Keçid dönemində biz bu millətə göstərməliyik ki, artıq bu uzun müddətli, ömürlük, ailə hakimiyyətləri dövrü qutardı. Bunu da istədim ki, aydınlıq olsun. Sonra oradan belə iradlar var idi ki, lustrasiya yoxdur. Demək ki, mən hörmətli bizim izləyicilərimizə çatdırmaq istəyirəm ki, bu termindir. Bilmirəm də, indi hamı bunu mənasını bilir-bilmir, ona görə izah eləmək istəyirəm. Lustrasiya deyəndə o nəzərdə tutulur ki, keçmiş hakimiyyətin təmsilçilərinə müəyyən müddətə hakimiyyətdə təmsil olunmaq qadağan olunsun. Bunu əsasən ideoloji, totalitar sistemlərdən imtina zamanı tarixi təcrübədə tətbiq olunur. Ya faşistlərdən sonra, ya da kommunistlərdən sonra. Yəni bu ideoloji zəhərlənmiş o totalitar sistemin təmizləməkdən ötürü, demək həmin o millətçi faşistlərin, yaxud da kommunistləri təmizləməkdən ötürü bu tətbiq olunub. İndi Azərbaycan hakimiyyəti belə bir ideoloji bir hakimiyyət deyil. Mən bilmirəm son rəqəm, 800 minlərdən artıq yazıçı yazıblar ora. Onları, indi onlar hamısı belə ideoloji olaraq demokratiya düşməni planı deyil ki, onlar işdən çıxmamaq üçün adlarını ora yazdırıblar. Ya Azərbaycanda dövlət qulluğunda xidmət edən vəzifəli şəxslər, planlar, hətta hüquq mühafizə orqanlarında onların hamısı ideoloji olaraq ailə hakimiyyəti tərəfdarı deyirlər ki, onların sadəcə bir çoxsu qorxusundan imtina eləmir. İndi biz orada desək ki, biz indiki hakimiyyətə, məsələn, faşistlərə və bəzi ölkələrin, Pribaltik ölkələrinin kommunistlərə yanaşdığı kimi, yəni hamısını birdən toplu şəklində bunlara siyasətlə məşğul olmağı qadağan eləyəcək, bu əslində İlham Əliyevə yaxşı hədiyyə olar ki, onlar hamısı sıx-sıx birləşər İlham Əliyevin ətrafında ki, baxın, alternativlər bizim hamımızı düşmən görürlər. Hansı ki, biz məsələn işdən çıxmamaq üçün bir ərizə yazıb atmışıq ora. Başqa bir şey eləməmişik. Ona görə də bunu sonra izah eləmək çətin olacaq ki, bu lustrasiya kimə tətbiq olunacaq, kimə tətbiq olunmayacaq, alternativi nədir? Biz nə təklif edirik bunun alternativində? Biz deyirik ki, əlbəttə ki, Azərbaycanda demokratiya bərqərar olandan sonra bu müddət ərzində bu repressiyalarla bağlı komissiya yaranmalıdır, korrupsiya ilə bağlı komissiya yaranmalıdır və ən böyük o korrupsiyanın, cinayətkarlığın başında duran adamlar məsuliyyət daşımalıdır. Hamını biz bu keçid dönəmində, bu 30 ildə, bu iri miqyaslı qanunsuzluqlarda bəlkə 100 minlərlə adamın iştirakı olur. Bunu açıq deyək. 100 minlərlə adamı indi biz gəlib demokratiya qurur ağadı ilə 100 minlərlə adamı həbs eləyəsi deyilik ki, bizim belə bir başqa yanaşmamız yoxdur. Ona görə də açığı biz bu şəkildə, ümumi şəkildə yazmamışıq. Biz hesab edirik ki, Azərbaycanda Əliyevlər hakimiyyətinin, bu 30 illik ailə hakimiyyətinin törətdiyi əməllərə görə əsas məsuliyyəti təşkilatçılar daşımalıdır. Biz sıravi iştirakçıların bu prosesdə əslində hüquqi baxımdan onların da məsuliyyəti var. Amma onların məsuliyyətini hansısa bir yumşaq formada götürmək fikrindəyik açığı. Çünki biz istəyirik ki, ölkədə demokratik dəyişiklik olandan sonra antagonizm təzədən kim kimi mübarizəsi davam eləməsin. Hamı rahatlasın ki, artıq bundan sonra demokratiya olacaq və yalnız gerçəkdən də bu cinayətlərin başında duran, təşkilatçılıq eləyən, sifariş verən adamlar məsuliyyət daşısın. Bütövlükdə xalqın arasında böyük repressiya dalğaları olmasın. Bax, ona görə biz o termindən qaçmışıq. Arxivlərin açılması lustrasiyanın bir hissəsidir. Mən hələ 92-93-cü illərdə siyasətçilər üçün arxivlərin açılmasından yana olmuşam. İndi də hesab edirəm ki, siyasətçilər üçün arxivlər açılmalıdır. Bilirsiniz, məsələn, dövlət indi sıfırdan təzədən başlamalı deyil ki, məsələn, əks kəşfiyyatla bağlı çoxlu dövlətin agentura şəbəkəsi var. Onlar niyə açılmalıdır ki? Bu işi dövlət sabah demokratik hakimiyyət zamanında buna lazım olacaq. Arxivlər açılmalıdır ictimai siyasi fəaliyyətlə məşğul olan insanlar üçün. Onun üçün xüsusi komissiya yaranacaq. Mən bunu 92-93-cü illərdə İsrarla demişəm, o zamanki mediada var, indi o zaman mənim böyük vəzifəm yox idi, sözüm keçmədi. Ümid edirəm ki, bu dəfə o proqram müddəasını biz həyata keçirə biləcəyik. İctimai siyasi fəaliyyətlə məşğul olan adamlar təmizlənməlidir. Əgər harasa agentlik eləyiblərsə, meydanı tərk eləməlidirlər, sakitcə. Tərk eləməlidirlər, onun bir yolu tapılmalıdır o məsələlərlə bağlı. Amma ictimai siyasi həyatda iştirak eləyən adam heç bir yerin agenti olmalı deyil. Və bu mənada əlbəttə ki, arxivlər açılmalıdır. Mən ayət sonda, deməli, bəzi belə iqtisadiyyatla bağlı, neft fondu ilə bağlı iradlar vardı ki, detallar yoxdur, məsələn, neft fondundan büdcəyə ayırmaların faizləri yoxdur,
iqtisadi islahatlarla bağlı daha yaxşı, çoxlu detallar olsaydı, yaxşı olardı. Mən sizi başa düşürəm. Xüsusən də məsələn Türkiyədə bizim indi hamımızın müşahidə elədiyimiz bu bu ilin mayında keçirilmiş seçkilərdəki müxalifət koalisiyası çox yaxşı bir sənəd təqdim eləmişdi. O sənəddən sonra detallı sənəddə insanların ehtiyacı var. Amma mən izah eləmək istəyirəm. Hörmətli izləyicilər. Bir var hökumət proqramı. Türkiyədə birləşmiş müxalifət gedirdi seçkilərə və çox arxayın idilər ki, onlar seçkini udacaqlar. O mühit də var idi. 2% artıq səs alsaydılar, doğrudan da udacaqdılar. Və ona görə də onlar hökumət proqramı yazmışdılar ki, konkret bilirdilər ki, məsələn, pensiya nə qədərdir, nə qədər qaldıracaqlar. Ümumi daxili məhsulu bilirlər nə qədərdir, oradan çıxış eləyəcəklər. Orta aylıq əmək haqqını bilirlər nədir, inflyasiyanı bilirlər nədir və onun əsasında rəqəmlər verirlər. Amma biz bilmirik axı ki, biz xalqımızın dəstəyi, istəyi, səsi ilə nə zaman iqtidar olacaq və o zamana inflyasiya necə olacaq, o zamana büdcənin vəziyyəti necə olacaq, o zamana qanunvericilik necə olacaq. Ona görə də bu siyasətin ana prinsiplərini müəyyənləşdirir bizim proqram. Amma inşallah hansısa mərhələdəsə biz seçkilərdə iştirak eləyəndə orada artıq hökumət proqramı verəcəyik ki, konkret nəyi necə eləməklə bağlı. Bu gün isə biz əlbəttə ümumi siyasəti təqdim edirik. Konkret məsələn neft fondu ilə bağlı biz deyirik ki, bu neft fondundakı 50 milyard dollardan artıq vəsait hakim qruplaşmanı varlandırmağa getməli deyil və yaxud da bacarıqsız orada yatıb qalmalı deyil. Biz istinad eləyirik, orada nə yazmışıq? Ən yaxşı beynəlxalq təcrübədən öyrənəcəyik. Ən yaxşı beynəlxalq təcrübə. Mənim indiyə qədər bildiklərimdən, yəqin ki, iqtisadçıların daha artıq məlumatları ola bilər. Məsələn, mən çox bəyənirəm Norveç pensiya fondunun və Böyük Britaniya pensiya fondunun. İndi onlarda neft fondu deyil, pensiya fondudur, rezervdir də. Onun idarə edilməsi, onu çox bacarıqla idarə edirlər. Burada deməli, əsas prinsip də nədir? Sən bu pulu elə idarə eləməlisən ki, o pulu sən risk atmalı deyilsən, çox risksiz istifadə eləməlisən və maksimum fayda götürməlisən. Yəni, itirmək riski olmadan maksimum fayda götürməlisən. Bax, beynəlxalq təcrübə budur. Ona görə də biz bu günləri onu irəli sürürük. Və ümumiyyətlə, neft fondu xalqa xidmət eləməlidir. Neftdən asılılıq azalmalıdır. Yəni, biz siyasətin istiqamətlərini veririk. Mən şübhə eləmirəm ki, sizin bu iradlarınız, suallarınız xoş niyyətliydi, aydınlaşdırmaqdan ötürüydü. Və ona görə də mən deməli, bu suala cavab verən zaman bəzi önəmli məqamların üzərində dayandım. Hamısının üzərində dayanmadım ki, bütün bütövlükdə müsahibə bu məsələlərə həsr olunmasın.